Salam, seçkiyə getməyən, sonra da monitor arxasında oturub məğlub olmuş namizədləri ələ salaraq gördünüz, dedik boykot edin, getməyin bu seçkilərə deyən taleyinə biganə xalqım. Bəli, seçki baş tutdu. Seçki baş tutdu, amma xalq da başını tutdu. Heyrətdən, saxtakarlıqlardan, gördüklərindən. Amma bu saxtakarlığı edənlər də özümüzkülər idi. İvan deyildi, Andrey deyildi, heç John da deyildi. Öz müəllimlərimiz, öz həkimlərimiz, öz axsaqqallarımız, ağbirçəklərimiz idi. Gecə-gündüz uşaq pulundan, təqavüdlərin və maaşların azlığından, təhsilin aşağı, işsizliyin isə yüksək səviyyədə olmasından şikayət edən hər formula bir yarışı zamanı Allah bu yolu bağlayanın bəlasını versin deyərək özü-özünü sakitləşdirən xalqımın vətəndaşları etdi bu saxtakarlıqları. Gözünüz aydın, növbəti 5 ili eyni problemlərlə yaşayacağınız, məmurların sizi alçaltmasına dözəcəyiniz, məmur Avropada mülklər, biznes mərkəzləri aldığı bir vaxtda bir tikə çörək pulu üçün 1000 əzaba qatlanacağınız münasibətilə sizi təbrik edirəm. Kaş ki, günün birində bu addımı atan insanlar vicdanın, namusun, qeyrətin satılmayacaq bir məhfum olmasını anlayaydılar. Sizə çağırış etdim. Dedim ki, aldadın. Sizi illər boyu aldadan hökuməti bircə dəfə də siz aldadın. Gedin seçkiyə, girin o kabinələrə, onların dediyinə yox, öz istədiyinizə səs verin. Çıxıb deyin ki, siz deyəni etdik. Bu yalanı danışmaq xalqın gələcəyini, müqəddəratını, haqqını, lap elə qeyrətini satmaqdan daha şərəflidir. İmam Baqir əleyhissalam buyurur, yalanın vurduğu ən böyük zərbə odur ki, insanların etimadını aradan aparar, ancaq bəzən insan təhlükə qarşısında qalanda ya da ölkəsinə düşmənlərin hücumunun qarşısını almaq üçün yalan danışa bilər. Çünki bu yalan böyük ziyanların qarşısını alacaq. Siz nəinki təhlükənin qarşısını almadınız, əksinə özünüz özünüzü və ümumilikdə bu xalqı təhlükəyə atdınız. Allah gec də olsa sizi islah eləsin. Keçək bugünkü mövzumuza. Əlbəttə ki, seçkiyə, seçki saxtakarlarına və ümumilikdə bu seçki şousuna. Mən təklif edirəm ki, Məzahir Pənahovu Mərkəzi Seçki Komissiyasının sədri vəzifəsindən azad edib, ora Murad Dadaşovu qoysunlar. Çünki Azərbaycanın ən güclü şoumeni kimi onun yeri bu şou göstərən sehirbazları ilə az qala bütün dünyaya səs salan MSK-dır. Onsuz da Məzahir Pənahov yığdığını yığıb, hər seçkidən sonra dəyişilən ailə maşınları, mülklər, villalar, restoran şəbəkələri və s. və ilaxır. Deyim nələr var Məzahir Pənahovun? Yox, qoy qalsın, qoy qalsın gələn verilişə. Malı mala qatmayaq. Xanımlar və cənablar, bugünkü seçki şovumuzu açıq elan edirəm. Maşallah. Ay maşallah. Ağız bir dənə çalım səncə. Ağız vur. Hadi vur. Oralar teatrdır ki ola. Günün elə ilk qəhrəmanı Mehman Hüseynov və bu məntəqə sədri oldu. Məntəqə sədri Mehmanı necə əsəbləşdirdisə, kişinin beyni çöndü. Sən yaradısan. Hayır, deyəndən keçməlisən. Keçirəm, nə məndən deyirəm? Keçmə biz nə başlamısın? Uşaqlar, qaldırın, çəkilin indi maçdan da namı vurşusaylar. Vurşusaylar, sala durun. Bu son deyil. Seçkilərdə qaydasız döyüş davam edir. Məntəqələrdə haqsızlıqla, saxtakarlıqla üzləşən müşahidəçilər nə olar olar deyib əməlli vuruşa girişdilər. Əllə danışmır. Asın şkafı! Asın şkafı! Britanlara baxın! Britanlara! Saçıqlarınızın! Baxın Britanlara! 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 Britanlara!
Saxtakarlıq ola, qalmaqal düşə və ata Abdullayev orada olmaya ayıb olar, valla. Bu da ata Abdullayev haqqında sosial şəbəkə istifadəçilərinin ən çox təhqir dolu şərh yazdığı məşhur ata Abdullayev. Qardaş, sessizlik rahat gəlmək. Bunları məsləkəsən, çəkin rahat, xayiş edəm. Avropada gir, sessizlik avanda gir, yanaqlayın. I'm sorry, excuse me, it's my room. Can? I'm also the member of the two parlamento. Hacan? Address? I don't know, I can't... Take your address, no problem. After somebody says the game is wrong. Sən nə üçün bələnçinə seslə danışsan? Altıncı əfədirə, məni seçicilərindən uzaq tut. Sən qiyas, yürüşdürürsün hərəkətlərini, gülməklə. Ben özürə gülməklə. Siz, Ayşi, no. Bu bir yaşayışda siz yaşayırsınız. Sırka gedin, sırka. Sırka gedin, sırka. Ayşi, ayıp olsun ha sənə. Yox, bu çörək növbəsi deyil, nə də un verməyə təzə mal gəlməyib. Bu, seçki məntəqəsində yaşanan xaosdur. O xaos ki, bundan istifadə edən fırıldaqçı müəllimlər fürsət bilib qutuya saxta bülten atırlar. Ayağını yerdə təsəvvür edin. Nə çəkdi, atdı, atdı. Bu seçkilərdə diqqət çəkən məqamlar çox oldu. Məsələn, onlardan biri o idi ki, MSK necə kasıblayıbsa təkcə 29 saylı səbai seçki dairəsinin ərazisində günortaya qədər gəzdiyimiz 17 məntəqədə web kamera quraşdırmayıb, daha doğrusu quraşdırmaq istəməyib. Çünki kameralar önündə baş verən saxtakarlığı təkzib etmək çox çətindir. Məsələn, bu fakt kimi. Digər bir məqam da səs verməyə gələnlərin namizədin adını belə bilməməsi idi. O dərəcədə cəhalət var idi ki, saxtakarlıq edənlərə yalnız sıra nömrəsi ilə səs vermələri deyilirdi. Məsələn, namizədə olduğum 29 saylı səbai seçki dairəsinin 15 saylı məntəqəsinə gələn bir seçici namizədinin adını Aytən Arpadarı deyirdi. Mən ona Aytən və Arpadarayının ayrı-ayrı namizədlər olduğunu deyəndə, əşi nə bilim, ay oğul, dedilər ki, ikincidir siyahıda, get ona səs ver, deyib şikayətləndi. Yaxşı ki, bunu dedi, yoxsa elə biləcəkdim. Nigar Arpadarayı ilə Aytən Hüseynovanı calaq ediblər və alınıb Aytən Arpadarayı. Qatıblar bir-birinə, yəni calaq ediblər. Sonradan isə gələn məlumatlarda elə həmin ərazidə işləyən müəllimlərdən birinin verdiyi məlumata görə seçicilərə deyilib ki, nömrə 2-yə səs verin. Nömrə 2 isə Səbaa cəmatının Formula 1 yarışından çox sevdiyi Nigar Arpadarayıdır. Təsəvvür edin ki, Səbair ərazisində yerləşən 2 hərbi hissənin 1700-ə yaxın əskəri Nigar Arpadarayı xanıma səs verib, təqribən 97%-i. Dairə sədri Cahangir müəllimdən bu möhtəşəm nəticənin səbəbini soruşanda o bu cavab verdi. Əşi, Nigar xanımı hamı tanıyır, hamı sevir. Cahangir müəllim, Nigar xanım o saxtakarlara xərclədiyiniz pul deyil ki, hamının xoşuna gəlsin. Dairə sədrinə bu sözündən sonra belə bir təklif etdim ki, Formula 1 yarışları zamanı gəlib onu götürüb, aparıb Aznet dairəsində düşürəcəm ki, buyur cəmaatla ayaqla get bir beybətə və yolda de ki, Nigar Arpadarayını hamı sevir. Sonra mən gəlib sizi xəstəxanadan götürərəm. Bu seçkidə xüsusi məqamlardan biri də sonradan tərtib olunmuş seçici siyasi idi ki, bu da saxtakarlığın bariz nümunələrindən biri idi. Yox, hamısını çıxartdım. Əşi, daimin ballaqlar gəlir, çıxartdım, çək. Çıxar, kənara niyə qoyursunuz ki, onları? Bunu iç. Qardaş, doluq qoyur, qırağı da iç. Yox, bəs bu şey eləmir. Çıxart, hamısını çıxart. Sən çək, sən çək. Mən nə çəkdim, sən çək. Çəkirəm. Belə siyah olmur, çək.
Bunu da çekilir. Hani bunu verirsin çünkü hayattan bunu verir. Yeni bir de. Ne tarih var, ne şey var, ne pasport kaydiyatı var, ne ünvan var. Tök şey. Bu pasport kaydiyatı değil mi? Ünvanlar? Yok de şimdi. Bu pasport kaydiyatı değil. O bizim. O bizler de verir. O bizim yoktu. Var bak. Var bak. Değerim yoktu değil bak. Andı senin. Məntəqə seçki komissiyalarının sədirlərinin xüsusi qoçuluğu da diqqət çəkən bir nüans idi. Bəzi sədirlər eyfariya hissinə necə qapılmışdılarsa özlərini terminator sayırdılar. Biz sizin şirdimək üçün, biz sadələyik ki, aq tərtibini bizi yolsa. Sən də xakirdən çıx sözlədir o. Əliz toxunmayacağım, bir tanımasa. Əlimi toxunmuram, sən çıxmırsan. Mən jurnalistəm, mən istədim edəm. Mən də komissiyanın sədiriyəm. Laf yaxşı. Sən saydın da girdin üstə. Mən neyindirəm axı? Mədəniyyətin olsun. Heç bir şey eləmirəm mən. Sən? Mən heç şunu yoxdur. Səni mə qorumaq. Təşəkkür edirəm. Dur, rədd ol deyirəm. Həkim görsə də məsələsi, burada icazəsi var, səlahiyyəti var. Kimsiz? Baş həkim yoxsa baş hakim? 6 ayının baş həkimiyəm, sən gör kiminlə danışdın. Qorxdum ha, qoymayın ha. A millət, qoymayın, ha, ürəyim getdi qorxudan üstümə, irasim gəlir, ha! Bu xanımın isə qəhrəmanlığı sözün əsl mənasında paparazilərin obyektivinə tuş gəldi. Bir gecəyə məşhur olmaq buna deyirlər. At, at, gördük, bütün hamısını gördük, hoş gördük. Hoş gördük, utanın. Utanın ölüm. Utanın ölüm. Bir respublika üzere məşhur oldunuz. Utanın ölüm. Səkdi yalnız, utanın ölüm. Bütün hər şeyimiz. Hər işimizi səkdik. Müəllimlərin və müəllimlərin əlində oyuncağa çevrilən valideynlərin isə bu şovda iştirakı möhtəşəm idi. Valideynlərdən biri hətta bunu açıq aydın etiraf etməkdən belə çəkinmədi. Həmin adamın zəngələ... Nədir sevilməlimə? Nədir? Bircə dəqiqə. O kimdir? Sinif rəhbərimiz. Gəlsin, ondan tələb edirlər ki, valideynlərin gəlsin. Kim tələb edir? Direktor. Hara tələb edir? 191-ə yazsın. Hədə, yox, yəni ki, hamı səs verməlidir. Kim qeydiyyətdə varsa, yəni kim harada səs verməlidir? Siz düzgün ünvana gəlməmişsiniz. Siz lazım deyil, onun üzərində. 53 sizə dedik. 53, 98 sali məktəb. Başqa demədi, səs verin. Sadəcə dedi ki, bir dənə zalıca xəbər eləyib ki, biz olmaz. Gəlmişik. İcazə vermirlər. İcazə yoxdur. Məktəb direktorlarının canfəşanlığı isə möhtəşəm idi. Görəsən, onların bu artistliklərinin qiyməti nə qədədir? 100 min? Yox. Verilən məlumatlara görə cəmi cümlətanı 100 manat. Bəli, məlliyini, şərəfini 100 manata satan müəllimlər. Onlardan biri sanki James Bond'a bənzər hərəkətləri ilə xüsusi agent rolunu oynayan 20 saylı məktəbin direktoru Səadət Vesova sonda təyinatı üzrə layiq olduğu yerə gedib çatdı. Sizin bu məhəllədə nə işiniz var bu günləri? Mən müşahidəçiyəm. Sizin göstərin məsələsi təqdim edin. Müşahidəçi məsələsi. Hamısı yoxlamışıq. Sizin bir anı hamısı siləsindədir. Yaxşı. Atfamiliyosu necə olur? Müşahidəçiyəm. Vəsiqəsi göstərin. Həli, mən də bir siz çəkəm. Buyurun. Siz kimi üç məktəbdə? Bilmiyorlar. Bir özünüzü təqdim edin. Sizin yeriniz oradır. Gedin oturun orada. Tabii.
Bu dəfə maraqlı bir məqamla rastlaşdım. Saxtakarlığa susan məntəqədə sanki Leyli və Məcnun operasına baxmağa gələn bəzi müşahidəçilər həm də haqsızlığın vəkili rolunda da çıxış etməkdən çəkinmirdilər. Telefonu ver hələ! Sən cəmatın, sən kimsən, müşahidəsisən sən? Sən hansı hüquqların var sən belə eləsən, hə? Sən hansı hüquq cəmatın vətəndaşın telefonunu alır? Sən hansı hüquqla telefonu alırsan? Telefonumu verin mənə. Sən müşahidə yapın. Sən hansı hüquqla deputat namizədini, deputat namizədini telefonunu alırsan sən? Sən kimsən, özünü təqdim elə. Özünü təqdim elə, kimsən? Özünü təqdim elə. Qardaş, özünü təqdim elə. Sən deputat namizədini, vətənə xidmət eləyən, qəhrəmana sən əl atırsan. Qardaş, sən kimsən, özünü təqdim elə. Kəs əlif mi? Mənim müşahidəçiyəm. Adın familiya oy. Həy, siz söylə. Söyləyəm, gəl içəri. Getdi filan kəs filan şey elədi, filan kəs parlamentdə oturdu, Avropada mülk aldı, nədir nə? Sizin haqqınızı yiyir, sizin əvələrinizin, ballarınızın haqqını yiyirlər. Siz oturub kömək edirsiniz olarsında. Mən namizələm. Tamam. Müşahidəçisiniz, siz mənə heç nə deyə bilməzsiniz. Heç nə deyə bilməzsiniz, mən fikrimi sərbəstlikdə ifadə edə bilmərəm. Siz kimsiniz? Siz müşahidəçisiniz, siz burada seçkin müşahidə edin mənim. Mənim tonum budur, normal tonumdur. Siz məni tanımırsınız, mənim tonumdan xəbər olun. Mən də sizi tanımasını müdaxilə eləmiyim mənim. Mənim işimi müdaxilə eləmiyim. Müşahidə edin, mənim işimə qarışmıyım. Sizin istiyatınız yox. Gözünüzü qabağında, Allah'ın rəyini. Ses verdi. İşittim onu. Ses verdi. Bir daha deyəl. Ay sol, sizin gözünüzün qabağında, klubdan çıxıb gələn qadın. Söz deyirəm. Eləmə də, gördük də, bunu gördük. Ola biraz yavaş ey. Elə nə yavaş ey, sərpayrı verirsən burada. Ola biraz yavaş ey. Sən çöldən, ədə, göd otur yerində. Ola sən gelirsən. Amma bu da müşahidəçilərin ifasında baş verən son hadisə deyildi. Belə ki, 76 sayılı Lənkəran Astara seçki dairəsində insanlığa zid vəhşilik baş verdi. Seçkini müşahidə edən 21 yaşlı Jalə Bayramova monitoring apardığı zaman komissiya üzvlərinin gözü qarşısında hücuma məruz qalaraq döyüldü. Belli. Çəkirsən, yaddaş durur, çəkirsən. Bu, buradan çıxarılışdır. Bu, buradan çıxarılışdır. Konstitusiya üstündür. Konstitusiya üstündür. Konstitusiya üstündür. Konstitusiya çıxarılır cinayət macərası, nə bilim, amay macərası, nə bilim, seçki macərası, onlar çıxarılışlar. Bu da elə şey bir şey. Burada yazılır. Burada yazılır. Bax, bu yuxarıda lap yazılır. Müşahidəçilər, bax, onu mən yazdım. Aysan, bir də sana tişəxdən. Bana nota verə yazdım. Bana nota verəsən. Sana tişəxdən. Yəsə, sana atayım, var, maşvacı səsini uydursan. Maşvacı səsini uydursan. Sən, burada sənin yerin yoktur, yerin oradadır. Jalənin atası, iqtisadçı, Rutgers Universitetinin professoru Qubad İbadoğlunun açıqlamasına görə hadisənin təşkilatçısı Lənkəran rayonu Mamusta kənd sakini Əmirov Mübariz Hüccətulloğlu dairə seçki komissiyasının katibidir. Hadisənin icraçısı Böyük Sürük kənd sakini Kərimova Azadə Mürvət qızıdır.
Hadisə bununla yekunlaşmadı. Bütöv Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvü olduğu iddia edilən Mübariz Əmirov bir az da irəli gedərək milli ayrı-seçkilik yaymaqdan, hətta digər haqları aşağılamaqdan da çəkinmədi. Onun olayla bağlı açıqlamasını çoxları ölkənin milli təhlükəsizliyini açıq-aşkar təhdid edən və milli zəmində qarşıdurma yarada biləcək çağırış kimi qiymətləndirərək hüquq mühafizə orqanlarını bu məsələyə diqqət ayırmağa səslədi. Məntəqə sədrləri bu il o biri illərdə olmadığı qədər əsəbi görsənirdi və hətta aqressiyalarına sahib çıxa bilməyib bomba kimi partlayırdılar. Təbii ki, bu onlara verilmiş çətin tapşırığın yerinə yetirə bilməyəcəklərinin yaratdığı gərginlik idi. Bir dəfə deyir, sakit otur burada. Necə olarsan? Necə? Necə nöçkəsi? Sən nə əsirlər burada? Haydi, gəl də burada. Həkəm eləyirəm. Görürsünüz? Gecələmişsiniz səhərdən bizi. Görürsüz. Necə ayıb lan? Sən də davay ikisinizləri çıxın bax. Çək. Neyinirsiniz siz? Çıxın bayra. Siz bu nə qarəkətdə bizə qarşı eləyirsiniz? 50 də adamı gecəyə qoymuşsunuz burada. Bütün qaydalara əməl eləmisiniz. Ay dedin dura qaqada. Bütün qaydalara əməl eləmisiniz. Qanunsuz hərəkət eləmə dedim sən. Saat neçədir ki siz məni çıxardırsınız? Gedin gölə. Sən gedirdə keçmə. Mən bilmirəm sən kimsən elə. Siz baxın mən kiməm. Bilmirəm lazım. Sənin adın yoxdur burada. Siz bir dəqiqə. Siz niyə onu otağınızda yazırsınız? Açıq. Siz niyə onu müşahidəçilərin yanında yazmırsınız? Kopyanı otaqda yazır. Keç içəri qırağa bax. Siz o karbonlaşdırılmış kağızları görmüsünüz müşahidəçilər? Çıxıb qırağa olmadı da bu da bax. Görmüsünüz karbonlaşdırılmış kağızları? Niyə göstərməmisiniz? Keç qırağa. Saat 10-dur. Siz bizim protokolları niyə vermirsiniz? Mən heç yerə çıxmıram. Öz başına girmə. Sən bilmirəm bura niyə görmürsən? Sən mən vəkiləm. Vəkil deyirsən sən, xahiş edirəm. Yalan danışma. Yalan danışma. Sən burada bilinmir burada. Siz DSK-nın sənədinə yalan deyirsiniz. Keç qırağa dedim sənə. Bu yoxdur bəs nə bu? Tamam. Sən saydın da girdin içə. Mən nə edirəm axı? Mədəniyyətin olsun. Heç bir şey eləmirəm mən. Sən Mən heç şey bilmirəm. Səni mə qoymuram. Təşəkkür edirəm. Səkil dirişinlə atıq, eləş yerində. Bax, çəkilişmə edirəm də. Saydı da. Heç nə eləmirəm. Sən gəlmirsən, gəlmirsən şokun içində. Sizə nəsə problem olur. Sən bulletin götürmək istəyirsən, uğurlu eləməksin sən. Heç nə eləmirəm, heç nə. Çəkdik, saydı. Əyləş adam deyirsən. Heç nə eləmirəm axı mən. Sadəcə durmuşam, çəkirəm. Çəkdik, qutarı saydı, qutarda. Nə durmuşam? Saydı da, sənə. Sizə nəsə maliyyəçilik öyrədirəm. Mən nə edirəm axı mən sizə? Sən meşə atırsan sən. Heç bir şey eləmirəm. Şərəfsiz deyiləm. Əyləş yerində. Şərəfsiz deyiləm, xeyr. Sənin kimi milyonlarla şifaqət yetişdirmişəm. Mən çox xahiş edirəm, özünü yığışdırın ha. Özünü yığışdırın. Səsini Otur yaz, səsini yoxdur səni. Otur yaz. Oturun. Bugün bizdə predmetni uraqdır. Otur yaz. İnsan yaşlandıqca daha da müdrikləşir və gənclər onlara baxıb bu şəxsin təcrübəsindən yararlanmağa nəsə öyrənməyə çalışır. Amma bəzi şəxslər var ki, yaşının fərqində deyirlər. Mən sizə deyirəm ki, yox, mən deyirəm sizə ki, mən öz yerimə səs vermişəm. Orada 10 dənə şey var ya, arası. Ay qardaş, yenə deyirəm, mən sədir kim mən, ay namizəd, ay yoldaşlar, ay qardaşlar. Bu ki, yaşarçıdır, maqama edin. Hazır bey, 72 mənzul 45-də yaşıdır. Bir dənə kağıt atsın da, bir dənə bilet atsın. Bir dənə bilet atsın da. Bu şəkildə var mı? Şəkildə var, indi götürük bu şey olanda. Bu şəxsi Axsaqqal adlandırıb Axsaqqalları əsəbləşdirmək, hörmətdən salmaq istəmirəm. Son günlərin ən məşhur şəxslərdən biri. Yaşının bu çağında atalar demiş, ayağının biri burada, biri gördə olan şəxsin bu saxtakarlığına nə haqq qazandırasan? Bundan nə ibrət, nə nümunə götürəsən? Üzümü bu şəxsə tutub bir şey deyə bilərəm. Cəhənnəmə düşüb düşməyəcəyini deyə bilmərəm, amma sağlığında kifayət qədər lənət qazandın, kifayət qədər söyüş yiyəsi oldun. Bərbərinə məndən salam deyərsən. Mən sizə deyirəm ki, mən deyirəm sizə ki, mən öz yerimə səs vermişəm. Orada 10 dənə şey. Çünki sənin başını mənim kimi usta qırxır. Məni də bu qırxır. Bu şəxs isə ilin ən həyasız və üzlü insanı nominasiyası üzrə Oscar'ın sahibidir desək yanılmarıq. Oy, amiyyəm, istəyir.
İnsanda bu qədər rahatlıq, bu qədər abırsızlıq nadir bacarıqdır. Bunun nə məktəbi var, nə də universiteti. Bu, genetik bir bacarıqdır. Bu dəfə bültenlər tək cibdən, seyfdən, don altından yox, həm də stol altından çıxdı. Orada da atlan, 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 atlan var. Bültenləri atlan, bültenlər ələ belədi. Atlan bültenlər ələ belədi. Atlan bültenlər ələ belədi. Xanım ələ belədi. Baxın, bax burada bülten götürdüz elədiz. Boşaltdınız. İşıqları söndürün. Məclisə aş gəlir. Yox, məclisə aşk gəlmir. Məclisə saxta bültenlər gəlir. Salistimiz isə, bax, bu dırnaq arası axsaq qaldı. Ha, dediyim kimi. Saçtım. Biz bunu almışsın, nəzər almışsın. Saçmışam. Alverçi, bu nə eləməzdi, sən elədin. Karusel, əvvəllər yalnız insanların əyləndiyi bir qurğu olsa da, sonradan Azərbaycanda seçki ilə kontakta girərək, seçki şousunun ayrılmaz, mən deyərdim ki, əsas hissələrindən birinə çevrildi. Bu da sizə təqdim edəcəyimiz Karusel 2020-nin iştirakçıları. Artıq neçənci karuseldir ki, biz deməli, bunu izləyirik və neçə nəfərin barmağında iz olaraqdan və həmin insanlar geri qaytarılıb. Siz kimsiz? Bilmək istəyirəm. Hal-hazırda video çəkiliş gedir və mən bilmək istəyirəm ki, siz kimsiz? Çünki sizin adınız qeydiyyat siyasında yoxdur və hər gələn qeydiyyata alınmalıdır. Və siz kimsiz də, yəni heç bir üzərinizdə vəsiqəniz də yoxdur. Neçə nömrəldə səs verirsən yəni? Neçə nömrəldə səs vermirsən? Verməmsən? Bir dəqiqə deyən görürüm, ha? Neçə nömrəli də veribsən, gəlsən bura bir nömrəyə. Sizi bura kim gətiribdi? Yaxın idi. Yox, siz yaxın deyil axı, siz hansı kim gətiribdi? Bunlar karusel əməliyyatı olanlardır. Və hal-hazırda biz etiraz eləyəndən sonra bunları çıxartdılar sölə, vəsiqələrini güya ki yoxladılar. Güya ki, vəsiqələri yoxladılar və buranın vətəndaşı olmadığı bilinəndən sonra bunları səs verməyə buraxmadılar. Baba oğlan, bilmirəm hansı müəssisənin işçisidir. İkinci dəfə səs verməyə niyə gəlmişsiniz? Sizi haradasa göndərdilər ikinci dəfə səs vermək üçün. Sizi haradasa göndəriblər ikinci dəfə səs vermək üçün. Dərim, iki dənəsi olmaz. Qaytar qoy yerini bilin. İki dənə səs vermək olmaz. Qaytar bilin qoy yerini. Bilirsən o kim? Sən Allah, Həsən ağanın qohumusan. Valla, Həsən ağanın qohumuyam. Sən Həzrət Abbas, Həsən ağanın qohumusan. Həzrət Abbas haqqı Həsən ağanın qohumuyam. Deyilən, sən Həsən ağanın adamıyam. Sən öl, Həsən ağanın adamıyam. Onda gəlməyin boynuma.
Gündəmə möhrünü vuran kadr isə bu idi. Demək olar ki, bütün sosial şəbəkənin ən komik, eyni zamanda ən faciəvi bir videosu. Ölmüş şəxsin adını siyahıya salıb, hələ bir onun daim yaşar olduğunu sentimental hisslərlə elan edən komissiya üzvünün duyğu dolu anları. Köhnə siyahadır. Yoxdur burada problem. Yox, vermişik, bəli. Da bezlik sənət verməkdən. Ölən adam kağıdını gətirməyə verir. Qapı döv, deyilsin ki, bu ölünün adam kağıdını. Bu adam ölmür, o sizin üçün ölür, bizim üçün ölmür. Ay, ölüb basırmlar deyirəm, basırmlar, torçağa basırmlar, ölüb deyirəm. Nətər görmürsəm üzümə durur. Ölüb meydi, get qabırdaşını görsə, demirsə. Ay, yaxşı ki. Adam deyil, səndən ötür, ölüb. Deyirəm, ölüb, ölüb. Ölüb basırmlar, o gün boşver kağız gətirməyə, deyirəm, ölüb, deyirəm, səndən ötür. Meydini basırlar, qışıqdır. Sakin canım. Görmürsəm mi? Həmin gün nə hikmət idisə, bütün məntəqələrin bültenlərini yerin cazibə qüvvəsi çəkirdi və belə demək olarsa, bültenlərin yerə tökülmədən sayılması böyük günah idi. Yerə niyə töktünüz? Yerə töktünüz? Özünüz bilə-bilə əlinizlə töktünüz. Mən oradaydım. Məntəqə üzvləri əllərinlə töktünüz. Əllərinlə töktülər. Əllərinlə töktülər. Aç bunda. Orada da atdan atda var, atda var. Bültenləri atdan bültenlər ələ verədi. Mən hansı momentdə görünürəm ağa rəşi. Bəli. Bu burası belə bu. Yollar, biz burada qalın postu elə bilirik. Əlimizdə telefon, çəkilişimiz apardım. Burada var, 4-5 dəfə qalın postu elə bilirik. Amma biz bir dilə tanışacaq. İni yox, yəni belə keçmək tərəcə Allah'ın. Başa düşmədim, bu nə deməkdir ki? Təhkil edirsiniz. Təhkil edirsiniz. İndi köçü yerə, dədə. Yerə tökülənləri yığın da. Yığ yerə tökülənləri. Mən çəkirəm. Gözlə yığın. Gözlə mən yığın. Bizdə şey xahiş edirəm. Ömər qaqaş, ürəyim tutdu. Özümü pis hiss eləyirəm. Tez ol, təcili yardıma zəng elə. Nə? Nə danışsın? Təcili yardım maşınları karuseldədir. Bu insanlar. Digər ambulans. Digər ambulans. Bax, burada insanları düşürdür. İnsanları düşürdəcək, baxın, məntəqələrdən seçiciləri daşıyır, bir-bir, bax nömrəsi, bir-bir düşürdür, bax, bir-bir düşürdür. Saxlamadı, bizi gördü, o görür bizi. Bax, qapısı açıq, qapısı açıq, adamlar düşməlidir, düşürdə bilmir prosta. Qalıb çarəsiz, adamlar düşürtməlidir, hamısı bizə təşvişlədir, bizə baxırlar. Salamun aleyküm. Siz hardan gəlirsiniz belə? Səs verməkdən. Səs verməkdən? Kim aparmışdı sizi? Səs verdiniz? Neçə məntəqə gəzmişsiniz? Bir dənə bura gəlmiş. Hara, hara? Getdiyimiz yer. Getdiyiniz yer, aydın. Hara aparırlarmış bunları? Seçki məntəqəsindən gəlirlər, səs verməkdən gəlirlər. Kim göstərib verib bunları? Mən namizədəm, kim göstərib verib sizə? Sizi kim göndərib? Xəstəsən sən? Səs verməyə... Səs verməyə aparırlar da maşınlarınızı. Xəstəxanadan səs verməyə aparırlar, hə? Aydındır. Kimi çək bunları, kimə səs verməyirlər sizə? Mən çəkmək. Yəkər çək, yəkər çək məsələ. Mən çək, kişilərin... Kim deyil, siz gəlin odun deyil. Ama mənlə nə işim, mən aşağıdan... Kim deyil? Seçki şovusu 2020-nin qəhrəmanı məncə bu oğlandı. Deyilənə görə bu şəxs rayonun icra başçısının balcı oğludur. Kadra düşdü, kadra düşdü. Heç. Yox,
qədər olmaz. O qədər olmaz. Narahat olmayın. Kadra düşüb, kadra düşüb hamısı. O qədər olmaz. Çəymişəm, çəymişəm. Narahat olmayın. Biz burada boş-boşa dayanmamışıq. Bir şəkildə də qoyulur. Dağar və söyləmə. Aferin. Nə çıxartdı? Kağız. Şikayətdə kağız mı var? Şikaftan kağızlar çıxardan gördüm. Səhəri gün seçkilərin saxtalaşdırılmasına etiraz əlaməti olaraq bir neçə aksiya keçirildi və maraqlısı odur ki, qanunla toxunulmazlığı olan namizədlər saxlanılaraq polis bölmələrinə apardılar. Seçkilərə, seçkilərə polis öz başınalığı da buradadır. Bu polis öz başınalığı da birbaşa ləğv olunmalıdır. Və bunlar da məhsusda cəlb olunmalıdır. Bunların hər biri. Burada iştirak eləyənlər. Başınız xarab olur əsir. Dəlisizsiz. Havalanmış şey deyəcəksiniz. İki yəni qrajdanski dedim sənəd təqdim edin. Sənəd də belə təqdim edin. Rəis də mavi nəyir, üzr istədi, sizə böyük hörmətiniz var, çıxın gəlin. Gecə saatlarında isə MSK önündə dinc oturaq aksiyası keçirən namizədlərin aksiyasına polisin sərt müdaxiləsinin şahidi olduq. Avtobuslara doldurulan insanlar gecə saatlarında şəhərdən kənara aparıldılar. Polisin müdaxiləsi zamanı yaralanan aksiya iştirakçıları və jurnalistlər oldu. Bir nəfərin isə halı ağır olduğundan aksiya iştirakçılarının təkidi ilə hadisə yerinə təcili tibbi yardım briqadası çağırıldı. Polisler gelir. Əsli video çək. Əsli video çək, video çək. Çəl! Çorq. Əsli. Təzəli şəməyə keçirib xanım 2-3 gün olar. Ürəyində şəkildədir. Yox, mən olacam. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənov isə bu hadisəni belə şərh etdi. O gün burada Mərkəzi Seçki Komissiyasının qarşısında olan o tədbir, mən hesab edirəm ki, Azərbaycandakı ictimai, siyasi vəziyyətin elə normal, sivil qaydada olmağının ən əsas göstəricisidir. Bura gələn insanlar çox güman ki, onlar gəlməmişdən artıq hazır idi hər şeyi. Elə oturmamış artıq Amerikadan, İngiltərədən, dünyanın hər yerindən verməyə başladılar. Mən də çox sevindim, elə baxdım, ləzzət alırdım, baxdıqca ki, bizim binamızı göstərirlər. Çünki heyif ki, tez gəlməmişdilər, tez qaranlıq düşdü. Biraz tez gəlsələr idi, əməlli başlayıb bizi dünyada məşhur populyarlaşdırıcıydı. Və özü də ki, nə qədər çalışırdılar ki, bir nəsə bir xoşa gəlməsə hal olsun, sonra gördülər ki, yox, elə dəyəsiz bunlardan başqa, elə obislərdə də biraz ağıl var. Heç davadalaş salmaq arzusunda olan adam yoxdur burada. Sonra başladılar, Mikail müəllim indi danışa bilər, mən də
özüm biraz kifayət qədər politkorrekt danışmaq baxımından hesab edirəm. O məni bağışlayır ki, mən siyasi səhv buraxmaq olmaz bizə. Çünki mərkəzi seçki komissiyası qərəzsiz danışmalıdır. Bizim ixtiyarımız yoxdur. Hamının hüququ var. Mən yeganə onu tələb edirdim ki, Kəlim müəllim, orada o söz səslənməməlidir ki, sənin hüququn yoxdur. Onun hüququ var. Amma bizim də hüququmuz var ki, 4 saat qalır 12-yə. Biz, məsələn, qutarmalıdır bu. Bu pozur axı. Polisə biz onu bildirsəydik, polis onu çoxdan götürmüşdür. Mən başa düşmədim. Mənim bu danışıqlarımı yazırdınız elə bilirsiniz. Heç olmasa da xəbər elə ki, yazırsınız. Mən biraz bu gestikulyasiyanın adı normal elində. Mən elə bilirəm, biz sizinlə yoldaşçasına danışırıq. Siz də görürsünüz, pozursunuz. Öz maranınızda. Onu da xahiş edirəm. Orada hansı mənim haqqımda sizin təəssüratınıza uyğun gəlməyən məqam varsa onu silin. Və fevralın 16-sı. Bir neçə partiya və deputatlığa namizədlərin Mərkəzi Seçki Komissiyası önündə birgə keçirilməli olduğu aksiyada polisin sərt müdaxiləsi ilə qarşılandı və etirazçılar avtobusları yığılaraq şəhərdən çox-çox uzaqlara aparılaraq çöllük biyabanlıqda sərbəst buraxıldılar. Niyə həbs olundunuz? Adın soyadınız? Sen de vur ha. Kim de çıktı? Görürüm de sübet duruyor. Real Partiyasının sədri İlqar Məmmədov, Müsavat Başqanı Arif Hacılı, D18 hərəkatının lideri Ruslan İzzətli evlərinin önündən, namizədlər Mehman Hüseynov və Ülvi Həsənli isə mülki geyimlər tərəfindən yolda saxlanılaraq naməlum istiqamətə aparıldılar. Ərəbistan səhrası. Ərəblər gəl keyf eləyib Bakıda, bizi çöllükdə bıraxıblar, bax, bura baxın. Məzahir bəsə oturub istə evində, biz də bu çöllükdəyik burada. Hazırda Ruslan İzzətli çəkirəm. Çeçeceğim, narahını çeçeceğim. Ula. Yol polisi de maraqlıdır, dalımızda düşübdü. Görək, ola bilsin ki, bəlkə bunlar əmr verdilər ki, bizi saxlasın. Çünki biz körpüyə qalxan kimi, Aha, bizi saxladılar dostlar. Salam Ərgəl, mən sizinlə bir pəstdir, şərz olmuşum. Sağ olun, sağ olun. Çox sağ olun. Afardı polisler. Polisler afardı. Kaçın bir ya! Maşın orası yapsın. Yani gördüğünüz gibi İlgar Mehmetov polisler afardı. 90 aklı 973. Para koşuyor. Düzgün hareket edemiyorsunuz. Sonradan məlum oldu ki, Bakıda saxlanılan aksiya iştirakçıları şəhərdən bir az da uzağa, daha dəqiq desəm, müxtəlif şəhər və rayonlara aparıldılar. Saxlanılan İlqar Məmmədov Şamaxıya, Ruslan İzzətli Yevlaxa, Mehman Hüseynovla Ülvi Həsənli isə Hacıqabula aparılıblar və bir nəfər də soruşmayıb ki, vətəndaşlar, cibinizdə pulunuz varmı? Qayıda biləcəksizmi? Ən acınacaqlısı isə bu deyil. Ən acınacaqlısı isə odur ki, ermənilər qol-qola girib, Qarabağda, Şuşada yallı gedir, bizim polisimiz.
polislər isə qol-qola girib öz xalqını həbs edir. Yoldaş polislər, bəlkə insanlarımızı Lökbatanda, Yevlaxda, Şamaxıda yox, Qarabağda aparıb düşürəsiz. Saxtakarlar, saxtakorlar, rüşvətxorlar, bir sözlə satqınlar. Vətənini, xalqını, mənliyini, şərəfini, övladlarının gələcəyini və qeyrətini 5-10 manata satan məxluqlar. Gözləriniz və qulaqlarınızı yaxşı açın. Siz nə namizədləri, nə müşahidəçiləri, nə də Allahı yox. Siz öz övladlarınızı aldadırsınız. Bir zaman gələcək ki, balalarınız sizin hərəkətlərinizə baxıb sizdən utanacaq. Çünki satqının, rüşvətxorun və saxtakarın övladı olmaq utancdır. Elə isə üzümü həmin bu saxtakarlıq edənlərin övladlarına, nəvələrinə, bütün qohum əqrabalarına tuturam. Bu utancdır. Bu rəzalətə son qoyun. Başa salın ki, belə haram pullarla böyümək, saxtakarın övladı qohumu olmaq istəmirsiniz. Dəyərli xalqım, baxın. Bu xanıma diqqətlə baxın. Səsi uğrunda, haqqı uğrunda mübarizə aparan bu anaya yaxşı baxın. Məncə seçki 2020-nin əsli qəhrəmanı bax bu xanımdır. Haqqınıza, səsinizə və bu minvalla dövlətçiliyinizə sahib çıxmanız arzusu ilə özünüzə və etdiyinizə yaxşı baxın. Çox təşəkkür edirəm. O məntəqənin bülütenidir, sayla verilmiş, aqla verilmiş bülütenidir. Bu da mənim səsimdir. Məntəqənin necə bülüteni isə, mənim də səsimdir. Sizin səsimdir. Verməli səs, yox, verməli səs. Verməli səs. Qardaşım, mən səsçim, bülütenimi heç kəsə vermirəm. Sizin bülüteniniz yoxdur, sizin səsiniz var. Verməli səs, xəttə bilərə və səhəbə Sizin bülüteniniz yoxdur, sizin səsiniz var. Mən də səsim, heç kəsə vermirəm. Ya, bu çoğu da şunu vermirəm, burada nə var ki? Yox, sən, burada yurist var. Bir hüquq şünasınız var. Mən hüquq şünasım, siz bizi boşaqın, siz səsəsiniz. Yox, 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 bir hüquq şünasım, sən məni başaqlar görür. Sənin ixtiyarın var mı ki, sən mənə deyəsən ki, bülüteni yox ola. Sənin ixtiyarın var, xeyin yoxdur, yoxdur. Bir də küşdürmə bir deyək, mən də qədəsən. Mən də bilirəm. Mən də qədəsən. Yok,